Rusiyanın Ukrayna ilə sərhəddəki Belqrad vilayətində vəziyyət getdikcə ağırlaşır və son artilleriya hücumları daha 2 nəfərin həyatına son qoyub. Bununla da vilayətdə diversiya hücumları nəticəsində əlak olanların sayı 6-ya çatıb, 16 nəfər yaralanıb. Belqradın qubernatoru Vyacheslav Gladkovun sözlərinə görə, Şebekina şəhərində elektrik və su təchizatı kəsilib, sənaye müəssisəsinə ciddi ziyan dəyib. Dağılmış yaşayış binalarının isə sayı hesablanır. Murum kəndində 11 fərdi evə ziyan dəyib. Bir hissəsi işıqsız və hətta mobil rabitəsiz qalıb. Novaya Tavaljanka kəndində isə 40 fərdi ev zərər görüb. Valyuski dairəsində də 24 fərdi ev, eyni zamanda qaz və elektrik xətləri zərər çəkib.